2014-cü ildən bəri Ukraynanın şərqində gedən döyüşlərdə 14 min nəfər ölüb. Ukrayna prezidenti Volodymyr Zelenski belə bir açıqlama verib. O, bu məsələdə dünya liderlərini günahlandırıb. Bildirib ki, indiyə dək baş verənlərə dünyanın reaksiya verməməsi nəticəsində Rusiya geniş miqyaslı müharibəyə başlamaq qərarına gəldi. Ukrayna lideri işğalın gələcək nəticələrini nəzərə alaraq Kremlə qarşı sanksiyaların sərtləşdirilməsi ilə bağlı çağırış edib. 14.000 zəhiblik za cəy ças. Donbasda münaqişənin başladığı 2014-cü ildən bəri 14 min insan həlak olub. Dünya buna necə reaksiya verdi? Cavab çox sadədir. Vermədi. Məhz bunun nəticəsidir ki, Rusiya fevralın 24-də geniş miqyaslı müharibəyə başladı. Bəziləri hələ də Moskvaya qarşı sanksiyalar barədə mübahisə edirlər. Avropanın 2-ci dünya müharibəsi zamanı şahidi olduğu hadisələr indi bizim torpaqlarımızda təkrarlanır. Burada müzakirə edilməli nə var? Rusiyanın 50 günlük işğalı göstərir ki, onların əsas hədəfi məhz Donbasdır. İlk növbədə oranı məhv etmək istəyir. Donetsk və Lugansk vilayətlərini Rus qoşunları ilə dağıdıblar ki, oralar indi xarabalığa bənziyir. Bu 50 gündə dünya liderlərinin fərqliliyini də müşahidə etmişəm. Kasıb ölkələrin böyük səxavətinin şahidi olmuşam. Ən sadə nəticəsi isə budur ki, liderlər arasında qətiyyətsizlik var.